Baş nazirin müavini Əli Əhmədov deyib ki, əmək haqlarının artırılması hakimiyyətin ölkə əhalisi üçün son sürprizi deyil və əhalini çəkilənmə gözləyir. O söhbətin nədən getdiyini konkretləşdirməyib. Lakin şairlərə görə, faizli hakimiyyət əhali üçün qaz və elektrik enerjisinin qiymətini endirə bilər deyə Turan agentliyi bildirir. Ancaq bu bir çox halda neftin qiymətindən asılı olacaq. Enerji daşıyıcılarının qiymətinin son artımı insanların cibinə böyük zərbə vurub və əvvəlki qiymətlərə qayıdış hakimiyyətin növbəti mübahisə addımı kimi qələmə veriləcək. Daxili İşlər Naziri Polis General Leytenantı Vilayət Eyvazov iyunun 22-sində Quba rayon polis şöbəsində növbəti qəbul keçirib. Məlumata görə Qubadusar, Qaçmaz, Şabran, Siyəzən, Qızlı şəhər və rayonlarının qəbul üçün müraciət edən 22 sakini ilə görüşən Daxili İşlər Naziri onların polis orqanlarının fəaliyyəti ilə bağlı müraciətlərini şəxsən dinləyib. Problemlərinin operativ şəkildə mövcud qanunvericiliyə uyğun həlli üçün Nazirliyin Adiyyatı Baş İdarə və Xidmət, həmçinin ərazi polis orqanlarının rəislərinə konkret tapşırıqlar verib. Müraciətlərin böyük əksəriyyəti elə yerindəcə öz əlini tapıb. Digərləri də baxılaraq zərbi tədbirlərin görülməsi məqsədi ilə adiyyatı qurumlara müvafiq göstərişlər verilməklə icraya göndərilib. Qəbulda iştirak edənlər Polis General Leytenantı Vilayət Eyvazovu Daxili İşlər Naziri vəzifəsinə təyin olunması münasibəti ilə təbrik edərək, yerlərdə vətəndaşlarla dövlət məmurlarının görüşməsi, onların müraciətlərinə, ərizə və şikayətlərinə operativ həssaslıqla yanaşılması, dövlət başçısının məlum tapşırığının yüksək səviyyədə icrasına, problemlərinə hər zaman xüsusi diqqət və qayğı göstərilməsinə görə ölkə prezidentinə dərin minnətdarlıqlarını bildiriblər. Prezident İlham Əliyev Süleyman İsmayılova əməkdar dövlət qulluqçusu fəxri adının verilməsi haqqında sərəncam imzalayıb. Sərəncamə əsasən bu fəxri ad Süleyman Abbasoğlu İsmayılova dövlət qulluğunda uzun müddətli səmərəli fəaliyyətinə görə verilib. Qeyd edək ki, Süleyman İsmayılov Azərbaycan Prezidenti Administrasiyasının sənədləri və vətəndaşların müraciətləri ilə iş şöbəsinin müdiri vəzifəsində çalışır. Məlum olduğu kimi, son vaxtlar işğalçı ölkənin Azərbaycanın yönəlik təxribatları artmaqdadır. Xüsusilə də düşmənin cəza dəstələri yaratması, Azərbaycan hərbiçisini şəhid edən erməniləri mükafatlandırması hər addımda müharibəyə hazır olduqlarına nümayiş kənarı sürətdə dilə gətirməsi işğalçı ölkənin öz təcavüzkar niyyətindən əl çəkmədiyini göstərir. Qondarma Qarabağ Respublikası rəhbərinin təhlükəsizlik məsələləri üzrə köməkçisinin öldürün və mükafatlandırın siyasətini dəstəkləməsi, Azərbaycanla məhz bu dildə danışmağın vacibliyini vurgulaması da düşmənin sözün həqiqi mənasında qana susadığını göstərir. Ermənistan və işğaldakı ərazilərdə formalaşan qondarma rejimin artan təxribatları Qarabağ probleminin gələcəyinə nə vəd edir? Sabiq Xarici İşlər Nazirliyinin rəhbəri Tofiq Zülfüqarov düşmən təxribatlarının gec-tez müharibəyə rəvac verəcəyini deyir. Baş verənlər göstərir ki, Qarabağ və Paşinyan qruplaşması arasında gərginlik məhz Qarabağ məsələsində öz inkişafını tapacaq. Bu gərginlik bu münaqişə məhz Qarabağ mövzusunda davam etdiriləcək. Baxın, öncə Ermənistanın müdafiə naziri Azərbaycan hərbisinin şəhid edilməsi ilə bağlı əmri şəxsən verdiyi ilə bağlı bəyanat səsləndirdi. Daha sonra isə qondarma Qarabağ rejiminin təmsilçiləri daha sərt bəyanatlar verdi. Bu onu göstərir ki, daxildə olan problemləri məhz hərbi əməliyyatların bərpası ilə həll eləmək istəyirlər. İctimaiyyətə özlərini daha radikal, vətənpərvər göstərmək niyyətindədirlər. Artan təxribatlar gec və ya tez hərbi əməliyyatların bərpasına gətirib çıxaracaq. Çünki Paşinyan və digərləri məhz belə bir yol tutublar və görünən odur ki, axıra kimi getmək niyyətindədirlər. Bakıda 19 yaşlı nişanlı qız itkin düşüb. Hadisə dünən axşam saatlarında Sabunçu rayonunda baş verib. Belə ki, Əhəddin Nəzrin Asif qızı Sabunçu xəstəxanasında ağır vəziyyətdə müalicə alan anasına su almaq üçün bazara yollanıb. Xəstəxanadan çıxan Nəzrin Əhədli geri dönməyib. Ailə üzvlərinin bildirdiyinə görə hadisə ilə bağlı polisə müraciət olunub. Amma hələlik axtarışlar nəticə verməyib. Qobustan rayonunda iki yeni yetimə oğlan bədbət hadisə nəticəsində ölüb. Ötən gün axşam saatlarında Qobustan rayonu Acıdərə adlanan ərazidə məskunlaşan və
ailəsi ilə birgə heyvandarlıqla məşğul olan Füzuli rayonundan olan məcburi köçkün 2001-ci il təvəllüdlü İbadov Mənsin Mönsumoğlu və Şamaxı rayonu Təklə kənd sakini 2004-cü il təvəllüdlü Əliyev Fərid Eysəvəroğlu göldə çimərkən boğulublar. Valideynləri övladlarından xəbər almadıqları üçün axtarışına başlayıblar. Onların paltarları gölün kənarından tapılıb. Suda axtarış aparılaraq meyitlər tapılıb və müayinə üçün Respublika Məhkəmə, Tibbi Ekspedisiya və Patoloji Anatomiya Birliyinin Qobustan rayon şöbəsinə verilib. Faktla bağlı Qobustan rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Bakıda təzə avtomobil qiymətinə nömrə nişanı satılır. Elan saytında yerləşdirilmiş məlumatda qeydiyyat nişanı 40 min manata təklif olunub. Həmin nömrə hazırda üzərində olduğu maşından bahadır. Sahibi 10BP010 nömrə nişanı ilə bağlı real alıcıların əlaqə saxlamasını qeyd edib. Qeyd edək ki, son illər bahalı maşın nömrələrinin satışı artmaqdadır. Azərbaycanlı jurnalist Fuad Abbasovun Rusiyanın paytaxtı Moskva şəhərindəki evində Rusiyanın hüquq mühafizə orqanları tərəfindən axtarış aparılıb. Bu barədə Fuad Abbasovun sosial şəbəkədəki səhifəsində jurnalistin ailə üzvləri təhlükədədir deyə məlumat yayılıb. Jurnalist Fuad Abbasovun Moskvadakı evinə müdaxilə etdilər. Həyat yoldaşı və uşaqları təhlükədədir. Fuad Abbasovun hüquqlarının müdafiə komitəsinin sədri Məhəmməd Rəfiyev artıq hansı yerindədir? Fuad Abbasovun yaxınlarının verdiyi məlumata görə evdə keçirilən axtarış tədbirləri zamanı kompüter və digər texniki avadanlıqlar götürülüb. Bakıda piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə paytaxtın Nərimanov rayonu Ziya Bünyadov prospektində qeydə alınıb. Həmin prospektdə yolu keçmək istəyən Gürdəmir rayon sakini 1991-ci il təvəllüdlü Məsimov Şahin Faiqoğlunu Mercedes markalı avtomobil vurub. Piyada hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Hadisəni törədən sürücü saxlanılıb. Məlumata görə iyulun 23-də hadisəni törədən sürücünün toy mərasimi olacaqmış. Bakıda qardaşlar arasında baş vermiş davaya görə cinayət işi açılıb. Məlumata görə Bakı şəhər sakini Hüseynov Sərxan Nubibət oğlu qardaşı Orxan tərəfindən döyülməsi ilə bağlı polisə şikayət edib. Məsələ ilə bağlı tibbi ekspertiza təyin edilib və Sərxanın xəsarət alması təsdiqlənib. Qardaşını döyən Orxan Hüseynov barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 128-ci, yəni qəsdən sağlamlığa yüngül zərər vurma maddəsi ilə iş açılıb. Daşkəsəndə 24 yaşlı qız intihara cəhd edib. Rayonun Nizami küçəsində rayon sakini 24 yaşlı Cəfərova Leyla yaşadığı binanın 3-cü mərtəbəsindən özünü atıb. Xəstəxanaya yerləşdirilən gənc qızın vəziyyətinin ağır olduğu bildirilir. Onun hansı səbəbdən intihara cəhd etməsi məlum deyil. Amerika Birləşmiş Ştatları müharibə istəmirsə, sanksiyaları yüngülləşdirməlidir. Bunu İran prezidenti Həsən Ruhani'nin baş məsləhətçisi Hüsaməddin Aşina deyib. İran hökuməti Strateji Araşdırmalar Mərkəzinin sədrliyini icra edən Aşina Twitter hesabından verdiyi açıqlamada bildirib ki, rəsmi Vaşinqtonun Tehrana qarşı sanksiyalara davam etməsi müharibəyə yol açır. Amerikalılar müharibə və sanksiyaların medalyonun iki üzü olduğunu və bir-birindən fərqli olmadığını bilməlidir. Sanksiyaları davam etdirməklə istər-istəməz müharibəyə gedirsiniz. Müharibə istəmirsinizsə, sanksiyalarla bağlı nəsə düşünməlisiniz. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump ötən gün verdiyi açıqlamada gecə yarısından etibarən İrana qarşı sanksiyaları genişləndirəcəyini demişdi. Mən Hüseyin Ubiladi, Aslan rayonu 2 kəndində yaşayıram, gənc artıcıyam. Və atamamızın sənəti olan arşıqı sənəti davam edəm. İndi hal-hazırda sizə yəni, göstərəcəyimiz yəni, bu kadrlarda, yəni, may balını necə əldə edirik, həmən kadrları sizə çəkib göstərəcəyik. Və ağlar necə məhsul gətirir, hansı güllərdə, şeylərdə yəni, bağ gətirir, həmən yəni, kadrları sizə çəkib göstərəcəyik. Eyni zamanda, yəni, mən arı yəni fətəyini açıb, buradan yəni balı sizə göstərəcək, balları necə əldə edirik. Hörmətli izləyicilər, indi burada baxın, arı yəni fətəyini açılır. Burada yəni arını gətirdiyim məhsulu sizə bir-bir çəkilir. İndi hal-hazırda sizə göstərdiyimiz məhsul may baldır. Baxın, arı yəni baladır bir hissəsi, digər hissəsində az bir miqdarda yəni bal var. Yəni arılar hələ bugün
May ayının 13-üdür. Yəni arılar hələ burada may ayının axırına kimi inşallah, yəni güldən şeylərdən, yəni məhsullar yığılacaq. Yəni mən də həmin yəni kadrları çəkib bir-bir sizə göstərəcəyəm. Baxın. Yəni arı bala vurur. Yəni bu balalar hardasa yəni 7-8 gün arası yəni çıxacaqlar artıq. Və arılarda yəni kifayət qədər quşun var, yəni məhsul yığma üçün hava hazırda və arıdan yəni nə qədər quşun çox olsa, o qədər məhsul yəni çox gətirəcək. Və əlbəttə ki, yəni təbiətdən də bu asılıdır, yəni havaların yəni yaxşı yəni günəşli olmağından da asılıdır. Və indi hala yəni, burada da gördüyümüz yəni balları yəni biz də təklif edirik. Ürək istəyən yəni insanlar bizə əlaqə saxlaya bilər. Yəni burada yəni göstərdiyimiz bir puanlar, yəni bir şey, aşağıdakı yəni növbələrlə yəni əlaqə saxlayaraq bu cür yəni məhsulları əldə edə bilərik.